Ermənistanın mina terroru nəticəsində qurbanların sayı 331 nəfərə çatıb. RTV xəbər verir ki, bu barədə Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev özünün X sosial şəbəkə hesabında yazıb. Mina terrorunun xüsusilə dinç sakinlər arasında günahsız qurbanlarının sayı artmaqda davam edir. 10 noyabr 2020-ci il tarixindən etibarən mina qurbanlarının sayı 331 nəfərə çatıb deyə paylaşımda qeyd olunub.